Müəllimlər, məzunlar və valideynlər. Xoş gördük hər birinizə. Bugün xüsusi bir gündür. Məktəb həyatı boyunca qazanılan biliklərin, dostluqların, xatirələrin nəticəsi olan son zəng tədbirimizi Azərbaycan Respublikasının dövlət himni ilə açıq elan edirik. İcazənizlə tədbirimizin açılışı üçün məktəbimizin direktoru Pərvanə xanım Talıbovaya söz verək. Əziz sevimli müəllimlər, valideynlər və məzunlarımız, bugün çox önəmli bir günü qeyd edirik. Siz həyatınızın ən əhəmiyyətli bir mərhələsini, tam orta təhsil mərhələsini başa vurursunuz. Bu il çox gözəl nəticələrə sahib olmuşuq. Zəkaların mübarizəsi adlı bir olimpiyadada Nərimanov rayonu üzrə birincilik qazanıb 45 nömrəli məktəb. Nərimanov rayonunu təmsil edərək Bakı şəhər müsabiqəsində Bakı şəhərini təmsil etmək uğruna nail olub 45 nömrəli məktəb və Azərbaycan çərçivəsində final mərhələsində də yüksək nəticələrdən birinə nail olmuş. Əziz 11-lər, bugün qəlbinizdə sevinclə kədər birlikdə həzin bir nəğmə bəstələyir. Qayğısız, sevincli məktəb illəri ilə vidalaşırsınız. Düz 11 il əvvəl qorxa-qorxa, nigaran-nigaran, çantalarınız özünüzdən böyük gəldiyiniz məktəbi indi yetkin bir fərd kimi başa vurursunuz. Əziz məzunlarımız, bugün sizin sevincinizə birincilər də şərik olur. Söz onlara verilir. Buyurun, əziz birincilər. Allah'ır 11'inciler, uğurlar dileyek hayatlarında, elim kapıları daim açılsın, güneş hep parlasın sabahlarında. Hayatınızda her işin sevinç ilerleyin, koy bütün arzularınız için olsun. Ama bizi de unutmayın. İndi məktəb zəngi sizlər üçün sonuncu dəfə çalınacaq. Əziz qonaqlar, müəllimlər və məzunlar, hər birinizi təbrik edir və rəqsə dəvət edirik.